Hörmətli dostlar, hörmətli xanımlar və cənablar, hörmətli Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin həmsədrləri, hörmətli iştirakçılar, sizin hamınızı salamlayıram. Bizimlə olduğunuza görə təşəkkürümü bildirirəm. Tədbir çərçivəsində biz mərkəzin həmsədrləri kimi 2021-ci ildə keçirilən illik toplantıda müzakirələr üçün toplaşmışıq. Hətta bu miqyasda Bakıda toplaşdığımıza da inanmazdıq. Lakin bizim bura gəlməyimiz ondan ibarət ki, COVID-lə bağlı vəziyyət yaxşılaşır. Bu həmçinin onu göstərir ki, siz bu tədbirə böyük əhəmiyyət verirsiniz. Çünki Qlobal Bakı forumu təxirə salınmaz məsələlərin həlli baxımından, qlobal siyasət ayrılı məsələlərin həlli baxımından aparıcı platformalardan birinə çevrilir. İlk öncə mən Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin həmsədrlərini, xanım Vicky Freybriganı və cənab Sarıgəldini çox xüsusi bacarıqlı rəhbərliyə görə təşəkkürümü bildirmək istəyirəm. Hətta pandemiya dövründə onların fəaliyyəti görünürdür. Onların məhz rəhbərliyi, bu işə bağlılığı sayəsində mərkəzin ideyalarına bağlılığı sayəsində bu mərkəz aparıcı beynəlxalq təsisatlardan birinə çevrildir. Mən həmçinin idarə heyətinin üzvlərinə təşəkkürümü bildirirəm. Onlar da öz töhfəsini veriblər və o cümlədən daimi iştirakçılara da təşəkkür edirəm. Biz idarə heyətinin üzvləri kimi dünən müzakirələr apardıq. Biz bir böyük bir ailə kimi və dost, mehriban bir ailə kimi söhbət apardıq. Bu da bizim uğurlarımızın əsas səbəbidir. Əgər biz bugün olan iştirakçıların siyasına baxsaq, görərik ki, çıxış edənlərin şəxslər arasında bu forumda sözün əsl mənasında çox təqdirə layiq bir haldır ki, belə bir qısa bir dövr ərzində Nizami Gəncəvi Beynəlxalq Mərkəzi nadir aparıcı beynəlxalq təsisatlardan birinə çevrilə bildi. Böyük potensiala malik olan bu təsisat bilik, təcrübəni və müdrikliyinlə seçilən intellektual dairələr, siyasətçilər, mətbuat, vətəndaş cəmiyyətinin üzvlərini özündə cəmləşdirir. Bir sözlə, bugün Qlobal Bakı Forumu gündəlikdə olan təxirə salınmaz məsələlərin müzakirəsinə imkan yaradacaqdır. Lakin eyni zamanda bildirmək istəyirəm ki, biz burada çox məmnunluqla görürük ki, mən Nizami ilə bağlı əslində dünən kitabları təqdim etdim. 880-ci il dönümü bu il qeyd olunur və mənim qərarımla bu il Nizami ili kimi elan olubdur. Bu da bizim dahi Azərbaycan şairinə olan hörmətimizdən irəli gəlir. Bu forum mötəbər bir tədbirdir. Lakin mən burada bir neçə məsələlərə toxunmaq istərdim. Bu, ilk olaraq pandemiya ilə bağlıdır. Çünki bu, qlobal gündəlikdə bir nömrəli məsələdir. Biz pandemiya, post-pandemiya dövrü haqqında danışdıq. Hətta tam aydın deyil, biz post-pandemiya dövrünə qədəm qoymuşuq yoxsa yox. Çünki müxtəlif ölkələr fərqli yanaşmaları sərgiləyir. Lakin lap öncədən, belə bu xəstəlik və bu böhran başladıqdan ilk günlərdən etibarən Azərbaycan həm daxildə, həm beynəlxalq səviyyədə çox fəal işlədi. Biz yanvarın 18-dən bu il biz regionda ilk ölkələrdən bilirik ki, əhalisinin yaşı 18-dən yuxarı olan əhalisinin yarısından çoxunu, 60%-i təxminən biz peyvənddən, 2 doz peyvənddən keçirə bildik və biz 13 yeni dövlət xəstəxanalarını açdıq və demək olar ki, 4000-ə yaxın məhz çarpayı potensialı ilə
bu təsisatları açdıq və hal-hazırda pandemini əziyyən çəkən çox saydakı insanlara xidmət göstərilir. İndi bu pandemiya nəzarət altındadır. Yeganə məhdudiyyət yalnız binalar daxilində olduqda maskaların taxılması tələbi var və biz bu vəziyyəti nəzarət altında saxlaya bilirik. Eyni zamanda biz həmçinin məhdudiyyətlərin qoyduğu çətinliklərin yumşaltmaq üçün ciddi tədbirlər gördük və 2020-ci və 2021-ci illərdə sosial yardım paketlərini yaratdıq. O insanlar ki, hansılar öz iş yerlərini bu məhdudiyyətlər səbəbindən itirmişlər və 2,9 milyard ABŞ dolları həcmində paketin vəsaitləridir. Bu, dövlət büdcəsindən ayrılmış vəsaitlərdir. Biz bunu, bu addımları atmaqda davam edəcəyik. Çünki biz tamamilə yeni bir vəziyyətlə üzləşmiş insanlara yardım etməliyik. Biz əsasən Sinovac və Pfizer peyvəndləri tətbiq edirik və qeyd etdiyim kimi peyvəndlənmə səviyyəsi kifayət qədər yüksəkdir. Bu dövlət siyasətidir. Eyni zamanda mən bildirmək istərdim ki, biz çox məmnunluqla görürük ki, əhalimiz çox məsuliyyətlə yanaşır və peyvəndləmə bu könüllüdür. Biz hər hansı bir anti-peyvənd kampaniyasını görmürük və yaxud isə buna qarşı bir tendensiyanın şahidi deyilik. Azərbaycan peyvəndləmənin vacibliyini anlayır və bu bizim işimizi xeyli asanlaşdırır. Qlobal səviyyədə Azərbaycan həmçinin çox fəal addımlar atdı. Hal-hazırda türk dilli Dövlətlər təşkilatında sədr kimi və qoşulmama hərəkətinin sədri kimi addımlar atdır. Ötən il biz iki zirvə görüşünü həm iki təsisatda aprel və may aylarında keçirdik və orada COVID məsələləri müzakirə edildi. Qoşulmama hərəkətinin sammitində biz bir təşəbbüslə çıxış etdik. UN General Assembly special session on COVID. BMT-nin baş assambleyasının xüsusi sessiyası keçirilsin və bizim təşəbbüsümüz beynəlxalq ictimaiyyətin tam çoxluğu tərəfindən dəstəkləndi və ötən ilin ərzində biz bu sessiyanı həyata keçirdik. Eyni zamanda biz digər bir təşəbbüslə çıxış etdik. Bu da BMT-nin İnsan Hüquqları Şurasına aid olan bir tədbir idi ki, peyvəndlərə bərabər universal çıxış təmin edilsin və onlar bərabər şəkildə paylanılsın. Biz o ölkələrdən biliyik ki, açıq şəkildə bir söz belə, əgər belə demək olarsa, peyvənd millətçiliyi haqqında danışdıq və bildirdik ki, bərabər şəkildə, qlobal şəkildə peyvəndlər paylanılmalıdır. Çünki qeyd edildi ki, bəzi ölkələr artıq üçüncü peyvəndi tətbiq etmək üzrədirlər, amma bəzi ölkələri hələ ki, əhalisinin çox aşağı səviyyədə, aşağı həcmdə əhalisini peyvəndləyə bilib. Biz hesab edirik ki, bərabər imkanların açılması çox vacibdir. Eyni zamanda öz təşəbbüsümüzə arxalanaraq bildirdik ki, COVID-19-la bağlı göstərilən tibbi xidmətlərin məlumat bazası yaradılmalıdır ki, o, Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən istifadə edilsin və biz Həmçinin bunu qoşulmama hərəkəti daxilində də etdik ki, belə olan halda proqnozlaşdırma işi daha asan olur. Buna görə qoşulmama hərəkətinin sədri kimi biz maliyyə və humanitar yardımını 30-dan artıq ölkəyə çatdırdıq və bir sıra ölkələrə ödənişsiz biz bir sıra peyvənd dozalarını çatdırdıq. Həmçinin Ümumdünya Səhiyyə Təşkilatına donor kimi maliyyə yardımını ayırdıq. 10 milyon ABŞ dolları həcmində bu yardım təşkilata çatdırıldı. Qlobal səviyyədə apardığımız işlər bu kimi idi. Təbii ki, bu
həmçinin dünyanın aparıcı dövlətlərinin məsuliyyətli yanaşması da bu məsələnin həllinə öz töhfəsini verə bilərdi. Və digər bir məsələni mən bugün qeyd etmək istərdim və əslində bunu mən hər bir Global Bakı forumunda ilk tədbirdən etibarən və onun sonuncu mərhələsinə qədər mən bunu qeyd edirdim. Bütün bu forumlarda mən Ermənistan ilə Azərbaycan arasındakı münaqişə məsələsini qaldırıram və bugün bildirmək istəyirəm ki, münaqişə həll olunub. Azərbaycan özü münaqişəni həll edib. Azərbaycan özü BMT-nin Təhlükəsizlik Şurasının 93-cü ildə qəbul etdiyi, hansı ki, qeyd şərtsiz və dərhal erməni qoşunlarının işğal olunmuş Azərbaycan ərazilərinin çıxarılmasını tələb etdiyi qətnamələri həyata keçirdi. Əfsuslar olsun ki, 27 il ərzində bu qətnamələr kağız üzərində qalırdı və növbəti bir 27 ildə hələ həmin qətnamələr kağız üzərində qalardı ki, bir halda ki, Azərbaycan özü, öz ərazi bütövlüyünü bərpa etməsəydi. Və biz BMT xartiyasının 51-ci maddəsinə istinad edərək, biz öz müdafiə hüququmuzdan istifadə edərək, beynəlxalq hüquq çərçivəsinə arxalanaraq bundan istifadə etdik. Çünki nəinki BMT-nin Təhlükəsizlik Şurası, o cümlədən digər beynəlxalq təsisatlar oxşar qərarları və qətnamələri Azərbaycan ərazilərinin işğalı ilə bağlı qəbul etmişlər. BMT-nin Baş Assambleyası, ATƏT, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlığı Təşkilatı, Avropa Parlamenti, Avropa Şurasının Parlament Assambleyası müxtəlif vaxtlarda oxşar qərar və qətnamələri qəbul etmişlər və burada həmçinin onların da qətnaməsi də və bizim bu nəqşə ilə bağlı olan qətnamələri idi. Biz ötən il öz ərazilərimizi azad etdik ki, Ermənistan sadəcə həmin bu status quo-nu saxlamaq istəyirdi, çalışırdı. Danışıqlar formatını yalnız münaqişəni daimi olaraq dondurmaq üçün istifadə edirdi və əvvəlki illər ərzində Ermənistan rəhbərliyi sadəcə göstərir də güya o ATƏT-in Minsk qrupu daxilində münaqişənin həllini etmək istəyir. Son bir neçə il ərzində erməni rəhbərliyi artıq açıq şəkildə bəyan edirdi ki, onlar hər hansı bir işğal edilmiş ərazilərin santimetrini qaytarmayacaqlar. Bunu elə demək kifayət idi və hazır ki, Ermənistanın baş naziri bir bəyanatla çıxış etdi və o bunu Azərbaycanın işğal edilmiş ərazilərdə 2 il öncə söylədi, qeyd etdi ki, Qarabağ Ermənistandır, bu kifayət idi. Bu da əslində danışıqların bir sonu demək idi. İlk olaraq bu çox ziddiyyətli və yalan bir bəyanat idi, çünki bir tərəfdən Ermənistan rəhbəri deyirdi ki, Qarabağ müstəqil ölkədir. Ona görə dünyada heç bir dövlət, o cümlədən Ermənistanın özü onu tanımayır. Digər tərəfdən onlar deyirdilər, Qarabağ Ermənistandır və bu ziddiyyət əslində bu Ermənistanın ziddiyyətli siyasətini üzə çıxartdı və bu onların ötən ilki acı məğlubiyyəti ilə nəticələndi. Bu deməkdir ki, onlar hər hansı bir danışıqlara son qoydular və ATƏT-in Minsk qrupunun həmsədləri, mənim fikrimcə, həmçinin təəccüblənib və çıxılmaz bir vəziyyətə düşmüşdülər. Çünki onlar bilmirdilər bu bəyanatdan sonra nə etsinlər və həmçinin Ermənistanın müdafiə naziri də bəyanat verdi. Açıq şəkildə Azərbaycana hədə gəldi və qeyd etdi ki, Ermənistan yeni ərazilər üçün yeni müharibəyə hazırlaşır. Yəni, bu, Azərbaycanın daha çox ərazilərini zəbt etmək üçün bir hədə idi. Əfsuslar olsun ki, beynəlxalq ictimaiyyət, o cümlədən ATƏT-in Minsk qrupu həmsədrləri sükut saxladılar. Yəni,
burada hər hansı bir pisləmə bəyanatı olmadı və heç bir mesaj da verilmədir ki, belə bir bəyanat qəbul edilməzdir. Bir sıra digər bir bəyanatlar və addımlar, Ermənistan rəhbərliyinin atdığı addımları, əslində onların məqsədi Azərbaycanı təxribata sürükləməkdən ibarət idi. Məsələn, dırnaqarası özünü bəyan etmiş separatçı hər hansı bir qurumun Şuşada bu sərgilənmə, bunun bu mərasim keçirilməsi, bu Azərbaycana qarşı bir təhqir idi və hətta dırnaqarası separatçı parlamentin Xankəndidən Şuşaya keçirilməsi də bu da Azərbaycanlıların hislərinə olan bir təhqir idi və onlar anlamalıydılar ki, onlar Azərbaycan bizim xalqımızın hislərini oynaya bilməz və təhqir edə bilməz. Hər bir səbrin hüdudları var. Daha sonra isə 2020-ci ildə, iyul ayında sərhəddə onlar növbəti bir təxribata əl atdılar, bizim mülki və hərbi şəxsləri məhv etdilər və qətlə yetirdilər. Daha sonra isə onlar təxribat qrupunu, terror aktını törətmək üçün göndərmişdilər. Daha sonra isə sentyabr ayında Azərbaycanın dinç şəhərlərini, yaşayış məntəqələrini atəşə tutdular və bundan sonra isə böyük addım atıldı, vətən müharibəsi başlanıldı. Biz onları məğlub etdik, azad etdik və Ermənistan tələbləri qəbul etməyə məcbur edildi. Mən həmin vaxt bəyan etdim ki, biz o vaxt dayanacaq ki, Ermənistan baş naziri bizə işğal olunmuş ərazilərindən çıxmaq cədvəlini verəcək və Ermənistan rəhbərliyinə bu 7000 əskərin ölümü və 44 günün keçməsini tələb etdi ki, onlar bunu başa düşsün və bu böhranla nəticələndir və 9 noyabr tarixində Ermənistan kapitulasiya aktına imza atdı və müharibə başa çatdı və bu bizə həmçinin qalan işğal olunmuş ərazilərdən çıxmaq cədvəli ilə nəticələndi. Eyni zamanda Azərbaycan xalqı yaxın günlərdə bizim tarixi qələbəmizi qeyd edəcəkdir. Bizim azad olunmuş ərazilərə gəldikdə tamamilə yerlə yeksan olunubdur. Heç bir bina qalmayıbdır. Hətta qeyd edək ki, bütün tarixi binalar, ...67 məsciddən 65-ini dağılıblar, bütün ictimai binaları yerlə yeksan ediblər, dağıdıblar. Bu, əslində, bu varvarlığın, varvar bir hərəkətlərin təzahürüdür. Hal-hazırda biz azad edilmiş əraziləri bərpa edirik, geniş miqyaslı dövlət proqramı artıq həyata keçirilməyə başlayıb və ümid edirik ki, bir milyondan artıq Ermənistan işğalından əziyyət çəkmiş soydaşlarımızı, qaçqın və məcburi köçkünləri öz yerlərinə qaytara biləcəyik. Bu müharibə onu göstərdi ki, gec və ya tez ədalət zəfər çalacaq. Siz öz işinizə sadiq olmalısınız, siz hazır olmalısınız və sizin beynəlxalq hüquq çərçivəniz və xalqınızın böyük dayağı sizə olmalıdır. Təbii ki, bizim hərbi imkanlarımıza gəldikdə bu münaqişənin həlli üçün əsas səbəb oldu. İndi isə münaqişə bitib. Mən artıq qeyd etdiyim kimi tikinti işləri başlayıb və indi isə biz post-münaqişə dövründəyik və biz Ermənistana bir sıra təklifləri irəli sürmüşük ki, gəlin sülh müqavilə üzərində işləməyə başlayaq. Çünki biz müharibə haqqında danışmaq yox, sülh haqqında, gələcək haqqında danışmaq fikrindəyik. Əfsuslar olsun ki, bu təklif
hələ ki cavabını almayıb. Eyni zamanda biz təklif etdik ki, sərhədimizi demarkasiya və delimitasiya sına başlayaq. Hər iki ölkənin ərazi bütövlüyü təmin edilsin. Bu da yenə də beynəlxalq hüquq normalarına uyğundur, normal davranışa uyğundur. Və əfsuslar olsun ki, bu məsələdə hələ ki cavabını tapmayıb. Azərbaycan maksimal konstruktivlik göstərib, baxmayaraq ki, 30 ilə yaxın işğallı barbar hərəkətlər, dağıntılar olub və biz gələcəyə nəzər salmalıyıq. Biz öz gələcəyimizi təhlükəsiz, proqnozlaşdırılan və geniş miqyaslı əməkdaşlığa hazır olan bir gələcəyi təmin etməliyik. Ola bilsin ki, bizim təkliflər haqqında siz də eşitmişsiniz. Mənə elə gəlir, hər bir şey Ermənistanın mövqeyindən asılı olacaqdır. Çünki bizim mövqeyimiz tamamilə aydındır. Mən bir daha qeyd edirəm ki, biz sülh danışıqlarına başlamağa hazırıq, sülh müqaviləsini imzalamağa hazırıq. Biz səhifəni çevirmək istəyirik və sərhədləri müəyyən edilmək fikrindəyik. Və görürsünüz ki, Ermənistandan cavab gəlmir. Və demək olar ki, bir ildir ki, onlar yenə də sükut saxlayırlar və mənə elə gəlir ki, onlar Azərbaycanın konstruktiv mövqeyinə müqavimət göstərə bilməyəcəklər. Əgər danışıqlar illəri ərzində onlar bizə qulaq assaydı, əgər onlar özlərini normal insan məxluqları kimi aparsaydılar, bugünkü gün həmin bu vəziyyət yaranmazdı. Digər bir və sonuncu bir məsələni qeyd etmək istərdim ki, çox da vaxt çəkməsin və son vaxtlar ərzində bu da kölgədə qalan bir məsələ idi və bu nəinki bizim üçün və bütün region üçün vacibdir. Bu da Cənub Qaz dəhlizinin başa çatdırılmasıdır. 2020-ci ilin 31 dekabr tarixində layihənin Trans-Adriatik boru kəməl, yəni sonuncu hissəsinin istismara verilməsi baş tutdu. Bu da Azərbaycan üçün tarixi bir nailiyyət oldu. Qonşularımız üçün və Avropa üçün nailiyyət oldu. Çünki bu, Avropa enerji təhlükəsliyin mühüm faktorudur. Bu, şaxələndirilmə bir alətidir. Və Cənub Qaz dəhlizi nəinki marşrutların və o cümlədən mənbələrin şaxələndirilməsi deməkdir. Bu, Azərbaycandan çatdırılan qaz bu yeni bir mənbədir. Avropa bazarları üçün yeni mənbədir. Və bu ilin yanvar ayında oktyabrın 31-nə qədər Azərbaycan 10 ay ərzində bu marşrutla 14 milyard kub metr təbii qazı artıq bir həcmləri çatdırıbdır. Türkiyə, Gürcüstan, İtaliya, Yunanistan, Bolqarıstan kimi ölkələrə çatdırıbdır və o həcmlərin demək olar ki, yarısı Avropa İttifaqının istehlakçıları tərəfindən istifadə olunubdur və Azərbaycan qazının çatdırıldığı ölkələrə gəldikdə orada qaz, qiymət böhranı yoxdur və soyuqdan donma halı yoxdur. Bu bir daha onu göstərir ki, Cənub Qaz dəhlizi enerji təhlükəsliyi layihəsidir. Bütün Avropa üçün mühüm bir layihədir və Azərbaycan məsuliyyətli hasilatçı ölkədir. Nəinki indi biz nefti, o cümlədən qazı hasil edən, ixrac edən ölkəyik və bu baxımdan biz enerji təhlükəsliyi məsələlərində gələcəkdə mühüm rol oynayacaq. Bu sözləri söyləyərkən mən öz çıxışımı bununla bitirmək istərdim. Bir daha sizə təşəkkürümü bildirirəm ki, bizimləsiniz və bu foruma uğurlar arzulayıram. Sağ olun.